Salam değerli dostlar, sizi bu güzel dağ havasında, bu güzel təbiətin qoynunda salamlayıram. İstəyirəm bəzi suallarınızı cavablandıraq. Bəzi bürcü nümayəndələr var ki, daima şikayet edir ki, yaxşı söz deyilsin. Amma dəfələrlə demişəm, indi də deyirəm ki, yəni mən yazıram deyə olmur, olacaq deyə yazıram. Həm də bilirsiniz, gündəlik proqnozlarda 12 xət var hər bir bürcə. Səhhətlə bağlı da var, münasibətlərlə bağlı var, işlə bağlı var, belə deyək ki, sevgi ailə zəminində var, səfərlərlə var, istirahət baxımından var. Çox belə deyək, çox şaxəli bir sistemdir astrologiya. Ona görə çalışıram ki, onlardan heç olmasa o ən aktiv olanı götürüm. Ta ki kimisə səhhətində normal bir göstəricilər varsa, mən onu dahi o həmin gün o barədə yazmıram. Ən çox o qlobal olan halları mən qeyd eləməyə çalışıram. Məsələn, bir ara qəzetlərə yazırdım proqnozlarda. Mənə deyirdilər ki, bir qəzetə ayrı şey yazsam, bir qəzetə ayrı şey. Mən də deyirdim ki, bu hər halda ziddiyyətli deyil. Birində səhhətlə tutaq ki, səfərdən yazırıq, birində sevgi ilə, sağlamlıqdan yazırıq. Bəzən həmkarım Firdun Qurbansoyla da deyirlər ki, o başqa şey yazır, siz başqa şey deyirəm, amma biz astroloji təyinatlara uyğun hesablama aparırsa, deməli, üst-üstə düşməsə belə ziddiyyətli bir şeylər yoxdur. Onu nəzərə alıb həmişə danışmışıq, həmişə bu barədə yazmışıq. İndi ona görə sanki tələb eləyirlər, gör, mən yazıram deyə belə olur. Əslində problemli halları, problemli belə deyim, mənzərəni əvvəlcədən qeyd eləyirəm ki, qoy insanlar baxıb əvvəlcədən ölçü götürsünlər, tədbir götürsünlər. Bəziləri deyir ki, qabaqcadan niyə yazırsınız, necə olur ki, iki gün qabaqdan yazırsınız, cəmat bir il, beş il qabaqcadan proqnoz yazır. Əslində kimsə tutaq ki, gələn həftə səfərə çıxmaq istəyir, əksinə bəziləri tələb edir ki, beş gün qabaqdan yazılsın günlük proqnoz ki, biz də baxaq hansı gün çıxaq səfərə. Yoxsa həmin günün özündə proqnoz verəndə çox vaxt əhəmiyyətsiz olur. Kimsə tutaq ki, müalicəyə hazırlaşır, kimsə səfərə hazırlaşır, kimsə bir təmir tikinti işlərinə başlayır. Bu baxımdan lazımdır ki, bir neçə gün qabaqcadan gəlir. Mən bir gün əvvəldən, səhər tezdən çalışıram onu qoyam ki, çox olmasa sabahın planlarını insanlar qura bilsinlər. Bəzilərdə astrologiya bir Allaha nayəsi kimi baxır, bəziləri onunla nəfəs alır. Hətta biri yazmış ki, sizin sayənizdə astrologiya maniyakı olmuşu, bu da doğru deyil. Yəni, o da bir proqram ki, mən həmişə deyirəm, üstəlik də bu gündəlik ümumi yazılmış proqnozlardır. Konkret bir fərdin doğum saatı, doğum günü ilə bağlı yazsa, bu başqa məsələ. Amma ümumi yazılır, bu 30-40%-dən artıq reallaşmır. 100 dəfə demişəm, 101-ci dəfə də deyim ki, bəzilər o razılaşmadığı məqamlar var. Yenə də deyirəm ki, kimsə türmədə mənə şikayət edə bilər ki, mən türmədəyim, amma siz yazmışsınız ki, səfərə çıxın. Necə çıxım? Kimsə deyə bilər ki, mənim 80 yaşım var, yazmışsınız ki, valideynlərinizə baş çəkin, amma valideynlərim 40 il qabaq ölüb. Yəni, bu da var. Yəni, şuurlu insan bir qədər bu astrologiya haqqında anlayış olan bunu bilməlidir. Yaxud da bir məktəbli 5-6-da oxuyan bürcünü oxuyar, deyər, yazmışsınız ki, övladlarınızı gəzintiyə çıxardın, övladlarınızın qayğısına qalın, mən hələ evlənməmişəm. Bu təbiidir. Yəni, bu belə irad bildirməksiniz, astrologiya dünyanın hər yerində belə hallar var. Yəni, mən həmişə cavabdeh oluram fərdi, ki, məsələn, fərdi şəxsi qaraskop hazırlayanda, ictimai siyasi proqnoz hazırlayanda, hər il 25, bilirsiniz ki, YouTube-umuzda da var, Azərbaycanda nələr olacaq, dünyada nələr olacaq, bax, belə başlıqla. Məsələn, onun mən arxasında dururam həmişə, çünki bu sırf elmi hesablamaya sökənən amillərdir. Amma yoxsa ümumi yazılanaq hamı da eyni şey ola bilməz. Tutaq ki, mən qoç bürcüyəm, səhhətimlə bağlı xəstəxanaya düşmüşəm ötən günlərdə. Müalicə aldım, amma o deməkdir ki, bütün qoçlar xəstəxanaya düşəcək. Yaxud da pul gəlirsə elə hamıya gələsi deyil. Yəni, bunu xahiş eləm, nəzər alın. Yəni, bu qədər alüdəçilik də olmaz. Sadəcə olaraq bir proqram, bir məsləhət kimi bunu yadınıza salın. Yəni, mən bu işlə peşəkar və 25 ildən artıq məşğul olan adam kimi sizə deyirəm. Amma eləsi var, deyir ki, təki xoş söz yaz. Məsələn, 100-ə qədər adam yazıb ki, yox, bizə xoş söz yaz. Nə olur olsun, ancaq belə gözəl sözlər yaz. Mən onun, bir kişi var idi, Vaqif müəllim kimdirsə, Space-də gözəl üç bücü birləşdirirdi, üç-üç xoş sözlərdən deyirdi. Bu elm deyil.
Amma biz əsas o xətti çalışıram nəzərə alam, sizə çatdıram. Yəni bu qədər. Başqa suallar da yönlənir mənə. Məsələn, maraqlı suallar da var ki, hansısa tutaq ki, planetin mövqeyinə görə hansı hadisələri təşkil eləmək olar. Bəzi var astrologiyadan bir tərəfli belə deyim, maraqlanır, başlayır ki, mən bir cümlə Saturn tutaq ki, retroqraddır, nə bilim, ay alfadan 3 dərəcə sağa gedib, bu mənim filan işimə mane olacaq. Amma bir iki yerdən o ümumi məlumatları alırlar. Burada 12 planetin, 12 dərəcənin evin, mənzil deyirlər, astroloji mənzil. Bunun hamısını nəzərə almaq lazımdır. Amma yəni özlərini bilikli kimi göstərirlər, amma görsən əslində bunu bilə bilmirlər. Yaxşı bilmirlər. Bir də yəni baş ağrısı verən yüksələn bürcü məsələsidir ki, mən ona əhəmiyyətsiz baxıram. Bəziləri hətta o qədər az bilir ki, deyir, öz bürcünüz yox, yüksələn bürcünüzü oxuyun. O da doğru deyil. Biz sadəcə qaroskopu hazırlayanda yüksələn bürcü, enən bürcü, ay bürcünü, ümumiyyətlə planetlərin konfiqurasiyasını nəzərə alıb qeyd edirik. Amma elə hamı oturur Türkiyədə elə yüksələn bürcdir. Mən belə deyim, qəsdən bir 20-yə qədər süjetə baxmışam Türkiyədə, deyir ki, yüksələn bürcünüzü hesablayın, hamısı səhv deyir, ümumiyyətlə yolun göstərə bilmirlər. Yeni bir şey atıblar ortalığı, insanların başın qatırlar, yüksələn bürcünü. Yüksələn bürcünün, enən bürcünün nə demək olduğunu bilirik, çünki onsuz biz heç nəyi hazırlaya bilməliyik. Xüsusən də siyasi astrologiyada onsuz addım atmaq olmur, amma o demək deyil ki, sən öz bürcün qalsın orada, günəş bürcün qalsın orada, gedib yüksələn bürcü oxuyasan, ya dinləyəsən, bu da doğru deyil. Biz onu nəzərə alırıq ki, ancaq öz bürcünüzü oxuyun deyirik. Yəni, nə deyim, bax, belə suallar, yenə də suallarınız olarsa, fikirləriniz, təklifləriniz olarsa deyirsiniz, deyərsiniz, dəyərləndirərik. Biraz bu dağ havası, biraz təzyiqimi saldığına görə üzrlü sanki, belə ardıcı sərbəst tam danışa bilmirəm, amma yenə də çalışdım ki, burada istirahətimə yarımçıq belə ara verim, sizlər üçün söhbət edeyim. Nə deyim, məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı da unutmayın.